Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Əlahiddə Ümumi Qoşun Ordunun mühəndis bölmələrində praktiki məşğələlər keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Praktiki məşğələlərə cəlb olunan mühəndis bölmələri Səhra Təlim Mərkəzlərinə çıxarılıb. Şəxsiyyətin silahlanmaya qəbul edilmiş müasir mühəndis texnikası və avadanlıqlarından effektiv istifadəsi üzrə bacarıqlarının təkmilləşdirildiyi məşğələlər 44 günlük vətən müharibəsində qazanılmış təcrübəyə əsasən keçirilir. Məşğələlər zamanı silahlanmada mövcud olan müasir mina əleyhinə qoruyucu istehkam kostyumları və mina axtaranlar, ön xəttin qarşısında qurulacaq partlamayan piyada və tank əleyhinə mühəndis maneələrinin nümunələri, döyüş və avtomobil texnikalarının səngərləri və daldalanacaqları nümayiş etdirilib. Şəxsiyyətə POMNİS 2 mina sahələrindən keçid açma qurulusunun taktiki texniki xüsusiyyətləri və iş prinsipi, mühəndis müşahidə postlarından düşmənin mühəndis kəşfiyyatının aparılması qaydaları çatdırılıb. Məşğələlərdən mühəndis yol bölmələri tərəfindən təbii və süni maneələrdən texnikaların keçidi təmin edilib, şəxsi heyət partlayıcı qurğu və vasitələrdən istifadə qaydaları üzrə praktiki məşq etdirilib. Əlahiddə Ümumi Qoşun Orduda şəxsi heyətin döyüş hazırlığının artırılması məqsədi ilə keçirilən məşğələlər davam edir. Mozaik FM Tunisin Qabes şəhərinin limanı yaxınlığında ticarət gəmisinin batdığı məlumatını verib. Məlumata görə gəminin Türkiyə və Azərbaycan vətəndaşları olan 7 ekipaj üzvünün hamısı xilas edilib. Qabes xəstəxanasına çatdırılan zərər çəkənlərin vəziyyəti stabil qiymətləndirilir. Bildirilir ki, Ekvatorial Qvineyadan hərəkət edən gəmi su sızması səbəbindən batmağa başlayıb. Bundan sonra ekipaj üzvləri siqnal məşəlləri atıblar və bu sahil mühafizəsinin diqqətini çəkib. Rusiya Prezidenti Vladimir Putin 2-ci Dünya Müharibəsində SSRİ ilə nazist Almaniyasını ictimai şəkildə yeniləşdirməyə görə cərməni nəzərdə tutan qanun imzalayıb. Rusiya Prezidentinin imzaladığı sənəd rəsmi hüquq informasiya portalında dərc olunub. Qanuna görə ictimai şəkildə 2-ci Dünya Müharibəsində SSRİ və nazist Almaniyasının rolunu bənzədən, Sovet İttifaqının faşizm üzərində qələbədə rolunu inkar edən fiziki şəxslər 5000 rubla qədər cərmə və ya 15 günə qədər həbs, hüquqi şəxslər isə 100000 rubla qədər cərmə ödəyəcəklər. Fransada sakinlər ayağa qalxıb, belə ki, Parisin mərkəzində Fransa prezidentliyinə namizəd hazır ki, prezident Emmanuel Macrona qarşı nümayiş keçirilir. Fontanay meydanında günorta saatlarından başlayan nümayiş Patriotlar Hərəkatının lideri Florian Filippo'nun çağırışı ilə təşkil olunub. Nümayişçilər Macronun yenidən Fransa prezidenti seçilməsinə etiraz edirlər. Mitingdə Macronun siyasətindən narazı olan yüzlərlə insan var. Rusiyanın Xarici İşlər Nazirliyi Böyük Britaniyanın baş naziri Boris Johnsona, hökumət üzvlərinə və keçmiş baş nazir Tereza Meyə sanksiya tətbiq etdiyi barədə açıqlama yayıb. Sanksiya siyasında Britaniya Xarici İşlər Naziri və Müdafiə Nazirinin adları da var. Nazirlik Britaniya hökumətinin Rusiyaya qarşı sanksiya çağırışlarını qəbul edilməz adlandırıb. Qərar əsasən baş nazir və Xarici İşlər Nazirinin Rusiyaya girişinə qadağa qoyulub. Əgər Rusiya ordusu Mariupolu müdafiə edən Ukrayna hərbiçilərini öldürərsə, o zaman gələcək sülh danışıqları qeyri-mümkün olacaq. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Ukraynskaya Pravda portalına müsahibəsində deyib. Mariupol Borodyanka kimi ola bilər və mən demək istəyirəm ki, bizim hərbiçilərimizin öldürülməsi bütün danışıqlara son qoyacaq. Çünki biz ərazilərimizi və insanlarımızı alver predmetinə çevirmirik. Borodyanka nə qədər çox olsa, bir o qədər də çətin olacaq, deyə Zelenski bildirib. Zelenski həmçinin deyib ki, Rusiya ilə Mariupolla bağlı danışıqlar davam edir, baxmayaraq ki, artıq danışıqlar aparan tərəflərə etimad yoxdur. Belə ki, Ukrayna yaralıları, qadınları və uşaqları götürmək üçün atəşkəs istəyir, lakin bu, Rusiyanın iradəsindən asılıdır. Stat, xalqımıza təslim olmağı təklif edirlər. Orada bizim hərbiçilərimizə başqa cür yanaşırlar. Siz də bunu çox yaxşı bilirsiniz. Statın sonu.
Rusiya bütün Ukraynanı, o cümlədən Kiyev işğal etmək planından əl çəkməyib. Bu sözləri Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. O, Rusiyanın Kiyevə zərbələrinin Moskva kreyserinin batırılmasının qisas olması barədə səsləndirilən fikirlərə bu cür reaksiya verib. Stat, hazırda müharibənin qaynar fazasıdır. Əgər qisasdan danışırıqsa, onlar prinsipcə bizi məhv edirlər. Bizim müqavimətimiz onları qıcıqlandırır. Bunun qisas və yaxud necəsə adlanmasının fərqi yoxdur. Ancaq bir mənalı şəkildə deyə bilərik ki, əgər Rusiyanın nəyi bacardığını və Ukrayna silahlı qüvvələrinin nəyin qarşısını ala bildiyini müqayisə etsək, təbii ki, üstünlük Ukrayna silahlı qüvvələrinin tərəfindədir. Statın sonu. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-şərq küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-10 dərəcə isti, gündüz 15-19 dərəcə isti olacaq. Bakıda gecə 8-10 dərəcə isti, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.